Kim demiş asker acıkmaz diye? Asker insandır. Elbette acıkır. Kim demiş asker yorulmaz diye? Asker insandır. Elbette yorulur. Kim demiş asker ağlamaz diye? Asker insandır. Elbette ağlar. Kim demiş asker sevmez? Sevemez diye. Asker sever. Hem de adam akıllı aşık olur. Yalnız bir şey yapmaz asker. Yalnız bir şey yapamaz. Asker ölmez, öldürülemez. Çiçek olur, dağlarda açar. Şehit olur, yüreklerde yaşar. Şuradan sonra çarpaz aracı da şeyi. İnşallah. Ne kadar gitti can ama gider bunlar. Ölümüne doğru gider attım. Eğer bular bizim bu torpaqlara düşmən indi mi varisdi? Onlara qan utduran İbrahimov mübarizdi. O cürünə oğul getdi vətən çağırmışdı deyə. Tapılan məktubunda vətən yazılmışdı deyə. O burada olmasa belə hər zaman bu qəlbimizdə. Qarabağı geri qaytarsa qalmayacaq dərdimizdə. Nə qədər etsəm belə az millətə sözümü dərk edə bilər azı min nəfər. Bəlkə də bir dəfə geri dönüb anlasaq yaşamaq olar mı hərbiçi olmasa? Qurban oldum ben sana burada, doldum gəm sara oradan, bura görsən mən.